Noyabrın 8-də Səhiyyə Nazirliyinin Milli Onkologiya Mərkəzinin təşkilatçılığı ilə kolorektal xərçəngin müalicəsinin müasir aspektləri mövzusunda beynəlxalq konferans keçirilib. Konferansın içində Azərbaycanla yanaşı Türkiyə, Gürcüstan və Hollandiyanın onkologiya üzrə tanınmış mütəxəssisləri iştirak ediblər. Konferansın açılışında çıxış edənlər tədbirin əhəmiyyətindən danışıblar. Bildirilib ki, konferansda onkologiyanın aktual problemləri, kolorektal xərçəngin müalicəsində tətbiq edilən yeniliklər müzakirə olunaraq təcrübə mübadiləsi aparılacaq. Eyni zamanda diqqətə çatdırılıb ki, Azərbaycanda səhiyyənin digər sahələri kimi onkologiya sahəsi də sürətlə inkişaf edir. Milli Onkologiya Mərkəzinin yeni cərrahiyyə korpusunda xəstələrə yüksək tibbi xidmət göstərmək üçün hər cür şərait yaradılıb. Qeyd olunub ki, Prezident İlham Əliyevin 2004-cü ildə imzaladığı onkoloji yardım haqqında qanun bədxassəli şişlərdən əziyyət çəkən Azərbaycan vətəndaşlarının pulsuz olaraq ixtisaslaşdırılmış tibbi və sosial yardım almaları üçün hüquqi zəmin yaradıb. Konfransda yerli və xarici mütəxəssislər kolorektal xərçəngin müalicə taktikası, eləcə də bu xəstəliyin müalicəsində laparoskopik əməliyyatların tətbiqi və digər məsələlərə dair məruzələrlə çıxış ediblər.